Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Sumqayıt şəhəri ərazisində bir nəfərin dənizə düşməsi barədə məlumat daxil olub. Kanal 8 Fövqəladə Hallar Nazirliyinə istinadən xəbər verir ki, hadisə yerinə cəlb olunan kiçik həcimli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupu tərəfindən batan şəxsin meydi sudan çıxarılıb və aidiyyatı üzrə təhvil verilib.